Yuxuda ilan görmək tək cür yozulmaması ilə yanaşı, necə göründüyündən asılı olaraq müxtəlif şərhləri var. Yuxu yozmaları ilan ilə əlaqəli şərhlərdə ümumilikdə düşməni göstərir. Bilmədiyiniz bir düşməniniz ola bilər və bu düşmən adətən özünü gizlədir və sizdən xeyir əldə etməyə çalışır. Yuxuda ilan görmək digər bir tərəfdən xeyirə şərh olunur. Maddi vəziyyətinizin yaxşılaşacağını ailəvi həyatınızda yeniliklər yaşamağınıza işarədir. Bir uşaq sahibi ola yaxud axırı nigaha gəlib çıxacaq bir münasibətə başlamağa da işarə edir. Yuxuda ilan görmək ən ümumi yozumda uşağa, sultanlığı, gizli düşmənlərə, qadınlara, bəyliklərə və fərdin güzəranına işarə edir. Yuxuda ilan yuxu görən adamın ətrafında pisliyini istəyən düşmən kimi yozulur. Bunun xaricində yalnız yaxşı gündə yanınızda olan və maraqları olan dostlara işarə edən bir yuxu deməkdir. Bəzi yuxu tərcüməçilərinə görə yuxuda görülən ilan həm maddi, həm də mənəvi cəhətdən çətin günlərin başlanğıcı deməkdir. Yuxuda ilan görmək nə məna verir? Ümumiyyətlə, yuxuda ilan görmək təhlükələri, qadağaları bildirir. Xüsusilə yataqda bir ilan görmək şəxsi həyatınızla bağlı qorxularınızla əlaqədardır. Bu qorxular özünə inamın olmaması və ya qarşı tərəflə əlaqəli ola bilər. Əgər ilandan qorxursunuzsa, bu mənaya gələ bilər. Yaxşı bir işarə olaraq ilanlar şəfa, bilik və müdrikliyi təmsil edir. Bu, özünü yeniləməyin və müsbət bir dəyişikliyin göstəricisidir. Yuxunuzda ilan dərisi görmək xəstəliklərdən qorunmağa işarədir. Yuxuda iki başlı ilan görmək, yuxunuzda iki başlı bir ilan görmüşsünüzsə, bu iki fərqli duyğu içində olduğunuza işarədir. Hissləriniz və davranışlarınız bir-birinin əksinə ola bilər. Digər tərəfdən mürəkkəb əlaqələrin də simvolda ola bilər. Yuxuda yaşıl ilan görmək dini vəzifələri yerinə yetirməyə, günah işlətməkdən həzz alan kimsəyə işarədir. Bu şəxs xəyalpərəstin özü və ya yaxın dostlarından biri ola bilər. Yuxunuzdakı ilanın gözü və başı yoxdursa, ətrafdakı təhlükələrə fikir vermirsiniz deməkdir. Sizi qorxudan, sizi narahat edən və sizin üçün təhlükəli görünən vəziyyətləri qəbul etməlisiniz. Uşaqların yuxularında ilan görməsi arzu və istəklərini təmsil edə bilər. Yuxuda ayaqları olan ilan görmək, yuxuda ayaqları olan bir ilan görmək, yuxunu görən şəxsdən daha yüksək vəzifədə olan birisi tərəfindən ona qarşı cəhbə aldığı və onu daim alçaltmağa çalışdığını göstərir. Yuxuda ayaqları ilə qaçan ilan görmək insanın içərisində gizlədib, heç kimə deyə bilmədiyi çətinliklərin olduğunu göstərir. Yuxuda yatağanlar ilanı görmək, yuxunuzda bir yatağanlar ilanını görmək bəzi şəxsi münasibətlərinizdə məhdudiyyət hissinizin olduğunu bildirir. Alternativ olaraq, yuxuda yatağanlar ilanı görmək bastırılmış impulsları simvollaşdırmaqdadır. Yuxuda sarı ilan görmək, yuxuda sarı ilan görmək yaxşılıq demək deyil. Maddi mənada güclü ətrafa sıxışan, adı və sözü hər yerdə allanan birinin pisliyinə işarədir. Ümumi mənada xislət, bəd nəzər, hilə, şər və şər haqqında düşünən kimsə üçün rəvayətdir. Yuxuda anakonda görmək, yuxunuzda anakonda görməniz yaradıcılıq potensialınızı simvollaşdırır. Anakonda kimi böyük ilanlar şəxsi həyatınızdakı gücünüzü göstərir. Münasibətinizin daha əhəngdar olmasını istəyir ola bilərsiniz.